Kimcə yemin yemir yumurta ilə dəyişək? Kimdə artıq adnaraz var, versin maaş maşına gələndə qaytararam. Məmmədov bir dənə boynunun arxasını düzəlt də. Azərbaylı vizu qırxmamısan? Qız yox. Sən görübdün şəxsiyyəti pozlayacaqlar. Gəl bu heç olmasa quru qız da olsa qır. Da. Hə, nə olacaq tez ol. Şəxsiyyətçilər baxışa. O, əsgər valideyn görüşündən gəlsən? Bəli, cənab kapitan. Nə var? Aç baxım görək telefondan zətdən. Yox, telefon yoxdur, cənab kapitan. Banandır. Nuş elin, cənab kapitan. Yo, apar əsgər yoldaşlarına yeyərsən. Açıcıdır, cənab kapitan. Mazdır, ciletdir, corabdır, pomidor piyaz. Açma heç sən. Apar əsgər yoldaşlarına yeyərsən. Yo, yeyərsən. O Zərbəli valideyn görüşünə gəlsən? Hə, baba, valideyn görüşünə gəldim. Yeməyə nəyin var? Heç nə, 140 zar ləvazimatlardır. Şey olmaz ki, yemək zat gətir də ye. Hə, Heç nə, yaxşı. Əsgər sən niyə forma geyinməmsən? Bu nədir? Komandir hamıya eyni forma vermişsiniz. Bütün qızlar da eyni rəngdədir. Mən başqasını verin, başqa rəng istəyirəm mən. Məmmədova, ikinci postun qəşəng mənzərəsi var. Orada bəlkə mənim story şəkillərimi çəkəsən. Az eləyirsən, harda paylaşasan o? Gedək də nə olar, gedək. Ev yox, geri. Qızlar bəlkə axşam piknik eləyək. Darıxmışam, nə vaxt eləmirik. Hə, mən də telefonumu qoyaram zənətə, axşam incir reçetinə baxaram. Elə o deyəcəkdim. İnansan ürəyimi oxudum. Əsgər, bu nə dırnaqlardır? Deməmişəm dırnaqlarınızı tutun. Komandir, bunlar tips dırnaqlardır. Bunları çıxartmaq olmur. Nətər yəni çıxartmaq olmur, sabah yoxlama var. Böyle 30 saniyə sonra sıra meydanında düzül. 30 saniyə nədir? Mən necə makiyaj eləyəcəm, çiməcəm, necə hazırlaşacağam? Saçma ilə qulaqlıq eləməyə var. 30 saniyə çatdırmaq olar. Qardaşım, bax, ayın 5-i təhrisə buraxsalar, 5 gün oradan, ay 30-dur, bu gün ayın 12-si, 18 oradan. Bu da eləyir 23 gün. Getdiyim gün ayın 5-ini saymasaq, 22 gün, bu günü də saymasaq, bu günkü saat neçədir? 11. 11 də gün gedib. Bu günü də saymasaq, elədi 21 gün. 21 günümüzdür ki, 3 həftə. 3 həftədə ki, həftədə bir dəfə çinməkdən hesablasaq, 3 hamamlanma var. 3 hamamlanmadan sonra təxris əmək qutardı. Sən neçə günün qalıb? 328. Sən fikirləşsən, hələ 3 paçka təmiz var. 3 rəqəmlidəsən. Azərbəliyev bir yox bölük komandiri çağırmışdı. Sən nə deyirdi? Ey, sən telefonumu tutdu, çağırdı otağa, nəmli oradan. Məzələnmə, tutdun da. Nə dedi? Ey, sən deyir ki, bölükdə kimdə telefon var, vecinən telefonu qaytarım, özüm 1 il 6 ay rahat telefonu işlət də. Hə, sən nə etdin bəs? Ha, can qardaşım. Ha, ben nömrəni dəyişdim də. Hə, dedim ona nə yazdım. Hizrin patinkasını temizleyerdi. Hizrin patinkasını temizleyerdi. Çorbanla. Əsgər nə edirsən burada? Cənab Vizir Əsgər Zəbəliyev, Cənab Vizir cənab kapitan tapşırmışdı ki, bütün ağaclara qulluq elə qurumasınlar və canlansınlar. Mən də qulluq elədim, dayı da soldular, qurudular. Cənab kapitan da cəza olaraq dedi ki, bütün ağacları kraskaladı, yaşıl rəngdə. Bildim, neçə ağacın qalıb? Bu axırıncı ağacı qalıb, prosta qazonları da rəngləməliyəm də Cənab Vizir. Bildim. Heç sən, şunu da ol əsgər. Oldu Cənab Vizir. Zərbəliyev, Bəli, cənab kapitan. kəməri çıxart boynundan, geyim qaydasını pozma. Oldu cənab kapitan. Özün də şəxsiyyəti yığ, gedirik boksa. Boksa niyə cənab kapitan? Bizim bölüyün 90% güləşçidir. Nə giz danışsın, nə güləşsi. Gedək boksa deyəcəm mən sənə. Mən oldu. Denən qaraca maşın təmizləməyə gedirik. Mən də şəxsiyyəti yığıb tökmüşəm, elə bilirəm ki, boksa gedəcəyik. Dedim, yəqin ringə zada çıxardı. Həvəslənmişdim bayaqda. Boks buna deyirsiniz, hə? Əsgər deyəm. Bəli, cənab vizir. Hardan gəlsən? Yunmadan cənab vizir. Bildim. Nəsə probleminiz adın yoxdur? Xeyr, cənab vizir. Əsgərin vəzifə borclarını bilirsən əsgər? Yadımda qalmır, cənab vizir. Yaddaşım yaxşıdır. Yadımda qalmaz da. Taktikada gəzirsən, rahat yerdə oturursan, ağlın qalıb mülküdə, dostların, qızların zadın yanında. Xeyr, cənab vizir. Yaddaşım yaxşıdır. Eyb yox əsgər, get dəftər zadı gətir, mən sənə o reseptini verəcəm. Oldu cənab vizir. Dedim, cənab vizir. Yaxşı elədin. Gəl tut bu tabletka. Neyniyim, Qoy cənab üstünə. vizir? Ay sağ ol. İndi bu öyrən gəlmə mərzu elə. Danış aslan hamısını Elə əzbər. öyrənim, cənab vizir. Elə belə də öyrən. Oldu cənab vizir. Öyrəndin əsgər. Bəli, cənab vizir. Dəftəri ört danış. Azərbaycan Respublikasının silahlı qüvvələrinin hərbi yadımda qalmır. Yox, öyrənməmsən əsgər. Şeşlik B planla. Nə B planı? Tabletka vermə. Dəftəri qoy yerə. Giyim vəziyyətini al əsgər. İndi oradan əzbərlə. Birazdan gəlib soruşacağam. Məruz eləyərsən. Azərbaycan Respublikası. Öyrəndin əsgər. Bəli, cənab vizir öyrəndim. Qalx danış. Oldu. Götür dəftəri. Danış əsgər.
Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin hərbi qulluqçusu öz vətəni Azərbaycan Respublikasının müdafiəçisidir. Hərbi qulluqçu öz vətəninin müdafiəsi üçün şəxsi məsuliyyət daşıyır. O, Azərbaycan dövlətinin mənafeyini qorumağa, onun nüfuzunu, qüdrətini möhkəmləndirməyə, səy göstərməyə. Ay sağ. Görsən adam öyrənmək istəyəndə öyrənir. Bəli, cənab. Ya sevə-sevə ya da ki əskər. Bəli, cənab kapitan. Bu nə üst başdır? Bu nə geyimdir? Hanı zənkiterin? Bu nə papaqdır? Bu nə kəmərdir? Qaldır bu yuxarı. Avafşi çıxart o. Çıxart. Niyə cənab kapitan? Çıxart. Başın boyda elə o. Xeyr də cənab. Başın boyda elə. Tut baş var, razmereyin olsun başın. Tut. Ay sağ. İndi bağla belvə. Sıxacaq cənab kapitan. Bağla deyirəm belvə, bağla. Ay sağ. Papağı da düzəlt. Nəyin cənab? Papağı götür. Dimliyin düzəlt. Cənab kapitan. Eləməyin də cənab kapitan. Tax baş var indi. Olmur, eşitsin ki, cənab kapitan. Ay sağ. Əskər süpürgəni götür, kazanma qabağını süpür. Mən süpürmürəm. Mən niyə süpürürəm elə hər dəfə? Əskər götür, süpür deyirəm. Süpürməyəcəm mən. İstəmirəm. Gərək zabit gizir deyə əskər. Fərqi yoxdur, mən süpürməyəcəm. Axıra kimi. Hə, axıra kimi süpürməyəcəm. Yaxşı, baxarıq. O, əskər, bəs süpürməyəcəkdin. Məni heç kim məcbur eləməyib. Prosta mənim özümün həvəsim var deyə süpürürəm. Elə? Hə. Yorulmayacaq. Birazdan da keçərsən, pastamoykaya qablar var, onları yuyarsın. Mən niyə yuram? Yumayacam. Yuyarsan, əskər, yorma məni. Yumayacam. Yaxşı, baxarıq. Əskər, bəs yumayacaqdın qabları, nə oldu? Məmmədli dedi ki, bəs qabları özümüz yeyirik, özümüz də yumalıyıq. Biz üçün kimsə qabı yumayacaq ki, axşam özü mənə başa saldı. Ya sevə-sevə, ya da sevə-sevə yumalıyıq. Yaxşı, yorulmayasan, qola qüvvət. Sağ ol. Ona görə səndən üzr istəyirəm. Sənin yazdığına görə səndən üzr istəyirəm. Əskər neyinirsən burada? Cənab Zir əsgər zərbə eləyir. Cənab Zir. Oo, əskər, gün yazırsan. Cənab kapitan əsgər zərbə eləyir. Yox, xeyr, cənab kapitan. Oo, gün yazırsan, hə, Zərbəliyев. Xeyr, cənab kapitan. Heç sən. Üzü çör divardan 5000 dəfə üzr istə. Oldu cənab kapitan. Hə, cənab Zir dedi ki, 5000 dəfə divardan üzr istədə. Neçəncüdəsən? 2500 deyəm cənab Zir. Niyə biləcək? Denənə 5000 dəfə üzr istədim. Xeyr, cənab Zir. Cənab kapitan dedi ki, gəlib divardan soruşacağam ki, görüm 5000 dəfə üzr istəsən ya yox. İşində ol əskər. Oldu cənab Zir. O, salam nətərsən? Sağ olun, salam verin. Sağ ol.